Mənim yaxça quzum, qəşək quzum, tükü ipək quzum. Hayır. Seni besleyeceğim, dikelendireceğim, büyük kuzu eleyeceğim. Böyle. Ha. Bununla karsın. Bu kuzuyu ezdiririm, dikelendirmek isterim. Ne şerdirsen? Bunu konağımız gelende keseceğim. Yakça kuzu olsun, yekelensin. Tez yekelensin. Ben de konağımıza keseyim. Sen de sıralıysan. Evet, onunla büyüksün kodunu. Hazır olun. Ermeniler geldi. Ermənilərin övladlarına ilk öyrətdiyi türklərin düşmən olmasıdır. Tarix boyu erməni vəhşiliyinə məruz qalmış azərbaycanlıların isə tərbiyəsi yalnız sevgi və barış üzərində qurulur. Azərbaycan torpaqlarına vaxtilə qonaq gəlmiş ermənilər bugün həmin ərazilərdə ağalıq edir. Bunun nəticəsi olaraq bugün qonaqpərvər Azərbaycanın 20% torpağı işğal altındadır. Bu çağırılmamış qonaqlar tək Xocalıda 600-dən çox dinc sakini bir gecədə qətlə yetirib. Dünya Birliyi isə bu terrorizmə hələ də göz yumur.